Dostlar salam, hər vaxtınız xeyir. Mən təqdimatda qeyd eləmişəm, bugün Qubada bir yerdə oturmuşuq və bizim təbii ki hamımıza məlumdur və Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyevlə aramızda gedən məhkəmə prosesləri kifayət qədər ictimailəşib və bu informasiyaların ictimailəşməsinə görə də onun bir çox köhnə dostları, köhnə tanıyanlar və onun köhnə iş yoldaşları hamısı bizimlə əlaqəyə çıxıb və Ziyəddin Əliyev barədə belə deyək, adamın şəxsiyyətini bizə, şəxsiyyətini, psixoloji portretini danışırlar və biz istədik ki, bizim bu söhbətimizi canlı olaraq siz də dinləyəsiniz. Ən əvvəl bir şey danışmaq istəyirəm. Belə bir məşhur lətifə var. Bir gün heyvanlar meşədə yığılırlar özlərinə şah seçməyə. Bu arada bir tülkü gəlir, fikirləşir ki, çaqqalı şah seçsin. Ancaq təbii ki, meşənin heyvanları o çaqqalı özlərinə şah seçməzdilər. Tülkü uzun mübahisə, müzakirədən sonra bu çaqqala şir dərisi geyindirir və heyvanlar da bunu tanımırlar, bunu şah seçirlər. Uzun prosesi mən qısa danışıram. Nəysə bu uzun prosesdə bu şah seçiləndən sonra günlərin bir günü çaqqalın axı fitrətində ulama var, yəni bu ulamalıdır. Çaqqal tülkiyə deyir ki, mənim ulamağım gəlir. Tülkiyə deyir, əgər bilsələr ki, İndi sən ulasan, bilsələr ki, sən çaqqalsan, bizim ikimizi də bir-birimizə qatacaqlar. Yəni, bizim bir-birimizin quyruğuna bağlayıb bizi meşədən qovacaqlar eləmə. Bu aralarındakı mübahisə bir 3-4 dəfə baş verir və nəhayət bir gün çaqqal Rəşid dərsindədir, qardaş, mənə dəxli yox deyə, istəyirsən məni öldürsünlər, istəyirsən məni doğrasınlar və mən öz fikrətimə görə ulamalıyam ki, ulamalıyam. İndi ona da qeyd edeyim ki, mən burada bunu Ziyəddin Əliyevə ünvanlamıram. Çünki o artıq vərdiş edib, bütün statuslarımı özünə götürür. Sadəcə bir lətifə idi danışdım. Dostlar, sizə qonağınızı təqdim edirəm. Ziyəddin Əliyevin yaxın dostu. İndi özü baxıb buna təzik izadı qalxacaq, bunu bilirəm. Ancaq, yəni barışmalıyıq da. Yaxın dostu, iş yoldaşı, hətta sirdaşı olmuş Ömərov Valeh müəllim. Buyurun dostlar. Valeh müəllim, necəsiniz? Çox sağ olun. Sizə əziyyət vermişim, üzrümü sayın. Bu bizim xalq qəhrəmanımızla bağlı. İstəyirdik sizinlə söhbət edək. Necə tanış olmuşsunuz siz Ziyəddin müəllimlə? Necə bir insan kimi tanıyırsınız? Ancaq əvvəldən axıra qədər belə başlayardan. Əvvəldən onu deyim ki, mən Facebookda bu sizin çıxışlarınızı görəndə Ziyəddin Əliyev haqqında mən keçmişim gəldi yadıma düşdü Ziyəddinlə dostluq elədiyim vaxtlar, Ziyəddini təhlükədən qorduğum vaxtlar. Yəni bu təsadüf edir 92-ci illərdə xalq cəbhəsi hakimiyyətdə olan vaxtı, xalq cəbhəsinin rolu biraz rolda olan vaxtı Ziyəddin Əliyev də xalq cəbhəsinin lideri gəldi, seçildi Triest üzrə. Yəni mən onu demək istəyirəm ki, gördüm, doğrudan da dəhşətə gəldim ki, mən elə bildim ki, o vaxtdan bəri bu nəsə bir həyatda nəyisə götürüb, nəsə cəmiyyət içində puxtələşib, artıq bu kresloda otura bilər, vəzifə sahib ola bilər. Ancaq bu çıxışları görəndə mən yenidən onu ibtidaidən tanıdığım üçün mən özümə borc bildim ki, Quba şəhərinə gəlim və sizinlə belə bir söhbəti aparım ki, yəni onun Quba rayon icra hakimiyyəti olan dövrdən bəri ola bilsin tanıdığınıza görə siz bilə bilərsiniz, amma ibtidaisini mən bilirəm. Ziyəddin Əliyev Bakı mühəndis kimsəsində adi bir şöbədə mühəndis vəzifəsində işləyir. Xalq cəbhəsi hakimiyyətdə bu gedişat, dəyişiklik olandan sonra təbii ki, millət də
birleşmişti, millet de artık ayağa kalkmıştı. Bu böyle bir parti yaratıldı. Ve o cümleden başladılar idarelerde de böyle bir dayak noktaları yaratmaya. O cümleden de bizim Tiris'te dayak noktası yaratmak için biz Ziyaddin Aliyev bu cephe növbe gelirdi, gelirdi orada, burada nesil söyletler, sözler falan. Yani gedişatı o bizden biraz kabak bilirdi, görürdü. Onun için de geldi bu mesele kaldırdı ki Tiris'te ve halk cephesi dayak noktasını yaradaq. Yaratmak istiyorlar daha doğrusu, menden əlavə əvvəl. Ancak bunlara imkan verilmeyeb. Ya necəsə bir gün mənə müraciət elədi ki, vali müəllim sən həqiqətən də həmişə həqiqəti deyən adamsan. Yəni bir gün respublikada gedən vəziyyəti görürsən, nə bayan bir an. Bəs xalq cəbhəsinin dayaq nöqtəsini yaratmaq istəyirəm. Ancaq tesli müdiriyyəti imkan vermir. Təbii ki, Allah rəhmət eləsin, onlardan bir neçələri köçürlər. O cümlədən də tesli müdiri də dünyasını dəyişib. Mən onlara dedim ki, yaxşı, yığışalım, tresli görək, nə deyirlər axı, əgər xalq nə deyirsə, biz də ondan getməliyik. Dövlətimizə kömək mi, dövlətimizi dirçəltmək mi, bu quruluşu qurub axıra qədər getmək mi? Müstəqil Azərbaycan Respublikası söhbət gedirdi, müstəqil Azərbaycan Respublikasının kim istəməzdi yaranmasın? Biz də qoşulduq neysə, bizi yəni Fravəşik tərəfdən, Tiyasli müdürlük tərəfindən təzirlər zaten olsa da biz bu dayaq noktasını yarattık. O cümlədən dayaq noktasında sədri Əliyev Ziyəddin seçildi. Xalq cəbhəsinin... Xalq cəbhəsinin dayaq noktası. Bakı Mənəçkinin Tiyasli'də klubda böyük iclas oldu, fəhlələr yığıldı. Dayaq noktası seçildi. O cümlədən bir nəfər də vardı. Namik Bayramov səhifələməmsə. Bu da xəzinədar seçildi. Seçdik, təsdiqlədik, başladık fəaliyyətə. Yani Ziyəddin daim gelirdi bu partiya, oradan informasiya alırdı, nə məlumat alırdı, gəlirdi, bizə deyirdi filan. Həmin gündən Ziyəddin Əliyev neysə belə özünü, yani özünə ən yaxın güclü deyimi, necə deyimi, arxa mı, inanlı bir yoldaş kimi məni özünə çox yaxın seçdi. Bu cümlədən bir dənə oydadı, maşın məndə idi. Mənə maşınla gəzirdi, ora-bura obyektlərə, işçilərə, fəhlələrə gedib dəyirdi, gəlirdi. Həmin ərəfələrdə də bir ev tikdirdi torpaq komitəsinin yanında, 9 mərtəbəli ev, Salyans qazanında fəhlələr üçün ev tikirdi. Mən daha doğrusu o evlə əlaqədar çox vaxt gedirdim maraqlarımda, yəni materialla, betonla filan ki, yəni elə bir vaxt ki, quruluşun təzə dəyişən vaxtı, quruluş qurulan vaxtı, çətin zamandı. Ancaq durduq üstə bu evi tikdik 72 mənzilik, evi tikdik başa çatdırdım. Ziyəddin Əliyev bu partiya ilə Komünist Partiyasına biletini atdı, çırdı turladı ki, bu naxırı partiyadır ya, nədir, nədir, nədir? Keçdi xalq cəbhəsinə, partiya biletini aldı, niyə üzv oldu, lider oldu, yəni o dayaq nöqtəsinin sədri deyək nəsə. Bir müddətdən sonra bu həmin partiyada bir satqın çıxaraq keçdi Milli İstiqlal Partiyasına. Ehtiram Mamedov gözəl danışıqları vardı, Ehtiram Mamedov yaxşı çıxışları vardı, Azadlıq meydanında, mən bunu dəfələrlə yanan çıxışlarına baxacağım. Bu da yalan, nə məqsədlə getdi o partiya. Bu xalq cəbhəsində də çıxdı, o komünist partiyasına çıxdığı kimi, belə desək, Lordildə naxilə çıxdı. Bu vəzifəyə ancaq bunu elə xalq cəbhəsi qoymuşdu, o da vəzifəyə xalq cəbhəsinin adı ilə qalır. Adı ilə qalır. Yəni hərəkəti ilə o dövrdə əsas məsələ o xalq cəbhəsi idi. Onlar partiyalar idi, Milli İstiqlal partiyalar. Bu can atdı, gəldi ki, iclaslarda da ki, bu keçmiş rəhbərlər, yəni Komünist Partiyasının üzvləridir, Komünist Partiyası xidmətli adamlardır, bunlar işdən gedməlidir. Yəni o cümlənin tres müdiri işdən gedməlidir. Və çalışdı da kollektivdir, fəhlə kollektividir. Bunu bir adam kollektivə, fəhlə sinifinə güc gəlməli deyil ki, ağıllı adamlardır, yavaşca çıxdılar, vəzifələrini təlim edilər, getdilər. O cümlədən yenə fəhlənin səsi ilə bu adam Tiresdə müdür təyin olundu. Bakı baş tikinti idarəsi, yəni qılab başlığı deyirlər də vaxtı. Allah rəhmət eləsin dünyası dəyişib. Bu, Rauf Cümalov'un əmri ilə gəldi, Tiresdə müdür.
6 ay müddətinə bu adam kreslon nə olduğunu bilmədiyi üçün heç oturub kreslonu da bilmədi. Kreslonun adı nədir? Kreslonun çəkisi nədir? Bu kabinet yəni ona məxsus deyil, məxsus deyil. Fəhlələrlə bu çoxu rəftar eləmək, fəhlələri obyektlərdə nə bilməm müəyyən çatışmayan, çünki o dövrlərdə çox çətinliklər vardı. Onun üçün də fəhlələr. O cümlədən də əsas məsələ odur ki, bu tikdirdiyimiz evin yəni orderləri paylanmalıdır fəhlələrə. Bu uzanır. Vaxt keçir. Mən də mənzil komissiyasının mənzil məişət komissiyası sədriyəm tres üzrə. Meskomla bunlar birləşiblər. Buna saxta sənədlər düzəldirlər. Bu üç otaq oradan ev almaq üçün. Mən bunları eşidəndə, mən Nərmanov rayon icra hakimiyyətində bu sənədi görəndə, bunun sənədini görəndə mən özüm bir daha dəhşətə gəldim ki, bu cəbhədə dayaq nöqtəsi yaradan dövrdə dediyi sözlər hala ki, keçmiş komünist adamları filanları, yəni ki, bu fəhlənin qədrini görə bilmir, neyir. Bu adlarla bu ara, bu saxta bu evi almaq ara, mən onda bu adama dostum deyərək məsləhətlər verdim ki, 5 ildir, 10 ildir burada işləyən fəhlələr var, bunlar almalıdır evi. Axı sən dünənləri gəlib ufaya şoxmuşsan, özün də veləncik vəziyyətdə bu üç otağı almaq. Onun vəzifəyə qoyulmasında sizin rolunuz olur. Onun vəzifəyə qoyulmasında da kollektivi yığmışaq, getmişik qalan baxsıraya tələb eləmişik, demişik ki, bacarıqlı oğlan deyil. Yəni bir balaca danışıq qabiliyyəti vardır. Bacarıqlı oğlan deyil, belədir. Yəni onun daxili siyasətindən xəbərimiz olmadığı üçün bu adımlar atmışıq. Sonra daxili siyasəti onun bəlli olduqdan sonra mən də indi əgər dostamsa, onu ibtidaidən tanıyıramsa, üzr istəyirəm, bunu yani o ikinci həyata qədəm qoymaq üçün mən sarayəkəndindən buna bugünkü ailəsini qızı ikən evdən götürüb, yoldan götürüb mənə bir də nəsib Səvail məhkəməsində dedi bu cinayətkardır, mən də hakimə bildirdim ki, bəli düz deyil, cinayəti birinci bunu eləmişəm, bir kişinin qızını götürüb qaçmışam bunu. Ailə eləmişəm, kişi eləmişəm. Ona görə mənə cinayətkar deməyə haqqı var. Çünki biz oğurluq eləmişdik axı. Siz o həyat yoldaşı biz onun həyat yoldaşını qaçırmaq üçün təbii ki, biz cinayət eləmişdik. Təbii ki, qız razılıq vermişdi, nə eləmişdi. Bu öz yerində. Bunun mənə o söz deməyə haqqı var. Mən cəmaatin içində gəzdikcə mənə bildirdilər ki, sənin dostun düzgün yolda deyil, fəhlələrlə belə çoxuq hərəkət edir. Neyinir cəbhən şey dövründə burada biz hər bir fəhlə 1 manatdan üzvlüyü yığmışıq. 400 manat pul, 400 manata qədər pul yığılmışdı, ziyadə bunu götürübdü, xərcləyibdi, yiyibdi, bu pul ortada yoxdur. Yəni bir dərdin, bu pulu yığırıq ki, biz dərdi olanda bir fəhlənin bir iraq olsun, hüzürlü üçün neyinəndə bunu xərcləyə bilək. Cəbhənin dayaq nöqtəsi, sədri kimi. Həmən Namik Bayramovdan mən yəni nağdı o idarədə işlədim, onun mən cavabını alamadım ki, bu yığılan pullar necə oldu? Cavab verə bilmədilər. Yəni Ziyəddin Əliyev o pul yeməyin yolunu o cəhbə döyründən bilir. Cəmaatin mən iradların eşitdikcə, oradan da bir dost kimi heç cəmaatin üzünə çıxa bilmirdim. Yəni həcalə çəkildim ki, mənim bu cəmaata inandırdığım, arxasında durduğum belələrlə gətirib TRS-də operasiya təyin etdiyimiz kollektivin səsi ilə, gücü ilə təyin etdiyimiz operasiya adı daşıyan, TRS müdürü adı daşıyan Əliyev Ziyəddin niyə bu yollara düşməlidir, niyə belə hərəkətləməlidir? Mən onun kabinetinə gəldim və mən öz fikirlərimi ona çatdırdım ki, belə işlər düzgün deyil, fəhli ilə rəftarlığı bilməlisən, sən TRS müdürüsən, sənin əlində 5-6-7 dənə idarə var, onların müdürləri var. Mən hətta bir haşiyə çıxım, hətta ona mən çatdırdım ki, sən bunlardan o vaxt deyil, rüşvət yedirdi, amma mən belə deyərdim ki, o idarə müdürlə sənə aylıq elədiyi hörməti də mənim əlimdən almalısan ki, səni sabahların üzvə durub səni, məsələ, bir rüşvət qor kimi qələmə verməsin. Mən bunu deyəndə bu mənə çox belə valideynimi söyərək təhqir etdi və həmin gündən mən kollektivi yığıb çatdırdım ki, Ziyəddin Əliyev artıq bizim TRS-də işləmək haqqı yoxdur. Ona görə ki, birinci fəhlənin evin əlindən olur. Ziyəddin Əliyev bütün cəmaati TRS-in kuluna yığaraq mənim üzərimə qaldırmaq istədi ki, biz orderi bu dəqiqə paylamaq istəyirik
neçə illər ev gözləyirsiniz, Fəaliyyət Ömərov ona imkan vermir. Siz niyə imkan vermirdiniz? Ona görə ki, orada özü saxta ev alırdı. O cürlədən bir fəhlənin, bir kranafşirin də evini aldadaraq ona ev vermək istəmirdilər. Evi verirdilər, pul alıb, rüşvət alıb, başqasına vermək istəyirdilər. Mən də Nərman Üzrək və dəmin mənzil məişət işinə baxan bir insanla əlaqə sağladım, dokumentlərə, sənətlərə baxanda bunlar çıxdı üzəm. Mən sənətləri araşdıranda gördüm, Əliyev Ziyəddin axı saray kəndində qeydiyyatdadır. Bu necə bu trestin tərkibində olan 32 növrəli kibdi darısının tərkibində olan yataqxanadan arayış təqdim olunur kimi yataqxanada yaşayır. Mən bunları özümə sığışdırmayaraq onun sənədlərini oradan çıxardım, götürdüm. Ziyəddin Əliyev biləndə ki, həmin sənədini götürmüşəm, daha bu ev ala bilməyəcək. Çünki oradan həmin mənzil məişət komissiyası şöbəsində işləyən Vaqif Abdiyev yoldaş dedi ki, mənzil məişət komissiyası qol çəkməsə orada verə bilmərəm. Bunlar yüzcə yola əl atdı, telestə cəmaati yığdı. Mənim üzümə qaldırdılar ki, mən orada verməyəcəm, da verməyə imkan vermirəm. Cəmaat biraz haiküy saldı, nə elədi? Dedim, onlar bir gəlməni də danışın. Mən çıxdım həmin o tribuna kimi, o stolda bunlar ki, yuxarıda oturmuşdu. Həmişə yuxarıda oturmağa sevdi bunlar. Yuxarıda oturmuşdu. Mən də gəldim oradan cərgəsində dayandım, dedim, ay cəmaat. Mən həmin o qışqıran adamlara sual verdim ki, Tofiq, Nəcəf, üç qardaş idilər, bir qardaş deyirlərdi fəhlə. Sənin evini başqasına versələr, saxta yolla, sən buna nə cür ürəyəksə verirsən? Fəhlənə yerindən qalxdı ki, buna söhbətdir, biz neçə illər burada işləyirik filan filan. Mən onda cəmaata çatdırdım ki, Əliyev Ziyəddin bugün saray kəndində qeydiyyətdə olduğu halda bu böyründə oturan Mesfonla birləşib, 42 saylı, General Mehmandarov 42 saylı yataqxanadan sənət toplayaraq Ziyəddin Əliyev 3 otaq ev alır. Həmin 3 otaq evi Ziyəddin alanda Əli, Tofiq, Nəcəb evsiz qalmalıdır. Mənim də vicdanım bunları qəbul edə bilməzdi, hərçənd mən özüm də yataqada yaşayırdım. Mənə 3 otaq ev təklif edirlər, 5 otaq ev təklif edirlər ki, veririk sənə, əl çəkmişdən. Dedim, mənə lazım deyil, məndən qaba işləyən fəhlilər var. Cəmaat qına başa düşəndə qalxdılar ayağa, bu Ziyəddin Əliyevə qarşı ki, biraz hücum deyəsək, nətər deyək. Qovmağa oradan. Bunu trestdən qovmağa ki, trestdən çıx get, sən vali haqqında yalan danışırsın. Həmin gündən Ziyəddin Əliyevə trestdən qovdular, biz yığışdı getdik. Qulaqboksada Görməmmədov əmr verdi. Buna nə cür əmr verdi? O vaxt 39-un birinci bəndi işdə səhlənkarlıq. Yəni kollektivin səsi ilə, həmin trestin 5-6-7 darəsinin, cəmaatının səsi ilə, rəhmətli Gülməmmədov buna statı ilə işdən azad edilməli. Ziyəddin Əliyev həmin yumru peçat o qədər şirin olduğunu mən bilmirəm, o bilirmiş. Peçatı götürdü, idarəyə məxsus 31 maşın var, sürücü bir xidməti maşın, onu da götürdü sürücüsü ilə, trestdən qaçdı. Bir həftə qaçdı, qaçdı, axırda mən yol polisinin əli ilə içəri şəhərdə maşınını, sürücüsünü yaxalandırdım, özü piyada qaldıqdan sonra səhəri günü peçatı təhvil verdi. Maşının nömrəsi yazdı? 21-24 AGT. İndi dəyişib həmin maşının nömrəsi bəlkə də. Mən bunları elədim, yəni o kollektivə necə ki, o mən düz danışmışdım, amma onun yalan sözlərini danışmışdım, kollektivə inandırmışdım ki, belə bir yəni mütəxəssisdir, belə bacarıqlı olandır. Gəlsin bu trestimi deyək. Elə bil özünüz gətirmişdiniz, özünüz azad edəmişdiniz. Özünüz gətirmişdim, özüm də şəxsən, çünki özünə söz vermişdim kabinetində ki, mənim valideynimi söyən zaman söz verdim ki, səni necə oturtmuşam bura. O cür də buradan Allah qoysa yola salacaq. Mən də onu həmin statı ilə yola saldırdım rəhmətli Gülməmmədovun əli ilə, əmri ilə. Bu çıxdı, qaçdı, çıxdı, getdi. Ancaq o dövrdə Nərman Patronunda bir yoldaş vardı. O gəldi mənə xahiş elədi ki, onun sənədlərini ver. Onun oğlunu, yoldaşını eşitdim, sən qaçırdımsan. Yəni, o qardaş eləyər belə şeyləri, oğlu eləyər belə şeyləri. Sən bunun yaxın sirdaşısan, yoldaşısan, dostsan. Onun bir oğlu vardı o dövrdə. O oğlunun xatirinə bu sənədləri ver. Mənim də vicdanım qəbul eləmədi. Nəyə görə? Bir o oğlun, çünki o uşağın nə günahı vardı ki, bu günkü günlərdə evsiz qalsın.
ana evsiz kalsın. Bu nöqteyi nəzərdən ancaq həmin fəhlilərin düzgün evin verilməsini təmin etdikdən sonra saxta insanlar ev ala bilmədi. Düzgün ev alandan sonra həmin adam 3 otaqlı evi, həmin o Salyans qazanmayanda tikilən 9 mətrədən 3 otaqlı evi aldı. Günlərin bir günü həmin binanın yanında yeyib içən zaman, mənə orada bir yoldaş bunu çatdırdı, yeyib içən zaman aralı qaldırım varanda demişdi ki, mənə təşəkkür edin ki, mən bu evi tikib sizə verdim. Həmin o krana fikirə ki, mən zor gücünə evi, qanunu, dokumentalını, evi verdikdən sonra, həmin adam dedi ki, mənim ailəmi xoşbəxt edən, yəni ev burada var edəm, səni unutmaram. Hərçənd heç əvvəllər məndən xoşu da gəlirdi o insan, amma mən insanam, mən öz insanlığımı eləməliydim. Həmin yoldaş durur, qalxır ki, Ziyəddin Əliyev, evi sən yox, evi bizə valih müəllim verib. Hərçənd mən orada yoxam. Bu durum orada artıq eski mənim adresi danışanda, həmin eşitdiyimə görə, həmin o kranın şeyi, oradan üç otaqlı ev, mənim yani köməkliyini alan adam bunu orada vurur. Şilləyini vurur. Sonra onun orada dostu vardı, idara müdürü. O ona məsləhət görür ki, artıq daha sən burada yaşamağa haqqın yoxdur, sən buradan köç. Bir halda ki, bir işçi, tres müdürü işləyən bir adamı, işləmiş bir adamı, yəni müdürünü belənçi hala salırsa, belə hərəkət edirsə, sənin bu kollektivdə yaşamağa haqqın yox. Ziyəddin Əliyev həmin evi, o saxta aldığı evi 36 bin dollara eşitdiyimə görə satır. Gəlir qara qara ilə 18 minə 3 otaqlı ev alır. Qalan pulu isə bıraxır o özünün çirkin yollarına, gedir çıxır, eşitdiyimə görə yol, ipək yoluna bir kiçik idarə götürür, orada işləyir, nə edir. Mən sonra onun da o qədər maraqlanmıram. Amma onun elədiyi hərəkətlər, yəni çoxdur, danışması söz çoxdur. Mən sizin namın barəsində o məhkəmələr, prokuraturalar, polislər də olub da deyəsən, o şəxsi zəminlədir, vəzifə məsələsi deyil. O tresdən mən onu çıxartdığım dövrdə, o qaçanda peçat götürüb qaçan ərəfədə, bu tresdə yığışır dostları ilə söhbətləşir, deyir ki, mənim evim əlimdən gedir, tres də mənim əlimdən çıxır, sizin gününüz yaxşı olmayacaq. Çünki sizi yoxlamalar, zat, prokuratura mənimdən gələcək, yoxlayacaq. Bu müdürləri qorxuzmaq mənası idi. Həm də ki, yaxın ki, bilirdi onlar da bunun kimi oğurluqlar edirlər, yəni fəhlənin çörəyi pulunu yeyirlər ki, bunlar qorxu içində olur və həmin adam orada söz işlədir ki, bu gecə bu adam öldürülməlidir. 92-ci ildə Qoradelin rəisi Cavaşı Məmmədovun dediyi sözü deyirəm, mənə dedi ki, yanına çağıranda bu məsələ ilə qədər, dedi ki, oğul, birinci mən evə mayor göndərə bilərəm ən aşağısı. İkincisi ki, elə bir vəziyyətdir bu saat ki, kim kimi harbi öldürdü bilmir, tapılmır. Daha xaos bir vəziyyət idi. Yəqin ki, bunu yaşayanlar hamısı görüb, o dövrdə olanlar hamısı bilir. Mən bir gün keçdim, deməli bu adam həmin gecə mənim evimə 4 nəfər, 3 polis formasında bir dənə hərbi formada avtomatlı adam göndərir. Sizə qəsd eləmək üçün? Məni qəsd eləmək üçün, məni həmin gün öldürtdürməlidir. Ancaq bir şey deyim ki, bizi yaradan Allah həmişə mənim başımın üstündə olub. Çünki mən Allahın ondan hesab deyiləm. Və Allahdan mənə vəhk gəlir ki, sən bu hərəkətlər elə, bu hərəkətlər elə. Mən həmin gün evə dil xor gəlib, evdə yoldaşım bir şəhərlə söhbətlədim ki, Ziyəddin idarəyə polis gətirdi. Yalandan deyir ki, mən izolyasiya ediblər, nə ediblər? Polislər gəlib gördü, yox, hansı vəzifəli şəxslərdir, heç bir izolyasiya yoxdur. Onlar Ziyəddin Əliyevlə kabinetdə söhbətləməyə qaldı, biz isə dağılıb evə getdik. Evə gedəndən sonra gecə birin yarısında mənə qapım döyülərək mayor Mamedovun adı ilə qapım döyülür. Mən qapımı açıram, nəticədə görürəm, vayenli formada avtomatlı 3 dənə polis adam gəliblər, məni qoradilə aparırlar. Gecə yarı? Gecə saat 1-in yarısı təxminim, təzəcə yatmağa başlamışam. Mən bu hadisəni evdə danışdığına görə, yoldaşımın xəbəri olduğu gün az küş bildiyinə görə və Ziyəddin bir dəfə bizim evdə çörək yediyinə görə yoldaşı qayıtı ki, mən də gedirəm sizdən. Bu yoldaşlar buna ehtiraz elədi. Onda mənim yoldaşım deyəndə ki, sizi bura Ziyəddin Əliyev göndərib, bu dəqiqə nefslərdə kvartrat qalır, evinin yerin bilirəm, mən bu dəqiqə onun evinə gedirəm. Onda bu adamlar biraz çəkindi və mənə ilə giftin qamanda biri söhbətlədi ki, sən Ziyəddin Əliyevdən nə istəyirsən?
Mən ona bir şey bildim ki, mən Ziyəddin Əliyevdən heç nə istəmirəm. Ziyəddin Əliyev fəhlənin saxta evini aldığı üçün mənimlə düşüb deyib belə qarşı durmayam. Mən də onu işdən, yəni kollektivin əli ilə işdən necə gətirmişdim, çıxartdırmışam. İndi bugün o bu yolu addım atıb. Sizi göndərib bura. Bunlar çıxıb getməkdə olsun, mən də girirəm evə yatıram, səhər durub tresi gəlində. Mənə məlumat verirlər ki, bu gecə sən məni, bu şey artıq bilən adamlar, bu söhbəti eşidən adamlar. Yəni orada mənim bir əmmə oğlu işləyirdi Tresdə, o bunun qulağını eşidib. Amma kaminində sadə olduğuna görə bu uşaq çıxıb gəlib mənə xəbər verə bilmir. Deməli, belə bir vəziyyətdə səhər məni bu şeyi bilən adamlar məni ölmüş bilir. Mən diri ikən, yəni sağlammış Tresdə idarəyə gələndə, bunlar hansı dəhşidə qaldı. Əmmə oğlu qarşı dəhşli gəlirlər ki, səni bu gecə öldürməli idilər. Sonradan da polislə... Sonra mən bir gün üstündən kesən sonra bu hadisənin, mən özgəyində fikirləşdim ki, bu iş niyə belə qalsın axı, bunun axırı sıxılmalıdır, mən özümün əlində bir əsas yoxdur. Mən Allah rəhmət eləsin dönə-dönə, General Əsədov, Daxilə Nazir olanda, mən ona bir telegram aldım. Bu telegrama göndərildi, qoradı deyilər, Cavanşir Məhmədov bayaq təyib. Dedim burada. Cavanşir Məhmədov məni yanına dəvətlədi kabinetində mənlə görüşüb. Və mən və onda sizə dedi də ki, polis sizə göndərməmişik. Təəssüratı ilə danışanda mənə dedi ki, oğul, mən bir cinayət işi olub eləyəndə evə mayordan aşağı vəzifə adam göndərə bilmərəm. Yəni funksiya belədir. Ancaq mənim evimə gələnlər sercantlardır, biri də hərbi formadadır, belə olub. Necə göstəriş verir bir mayordur, mayor da bu işləri elədi. Toxladı, araşdırdı, izahatlar aldı, neyinədi, göndərdilər 24-cü Fevos bölməsində Nizam rayonuna. Onlar da orası çağırdılar, neyinədilər, izahat aldı, nə aydılar. Mən yenə də humanistik eləyərək, onun ailəsi başsız qalmasın deyə, çünki onun ailə qurmasında mənim böyük rollarım olmuşdu, ona görə də onun evladına, zanına görə, mən müəyyən qədər bu vəziyyətlə ələrim. Yəni humanistiyimi bil, göstərərək, mən bir daha onun axırına qədər getmədim. Yəni getsəydim, hər hala onun elədiyi cinayət işləri bu açıla bilər ki, bu adamları mənim evimə nəyə göndərmişsin, nə üçün. Ondan sonra müəyyən adamlar qarışdı, xahiş filan, nə isə o evi, yenə deyirəm, o uşağına görə o evi verdim, o da aqibəti belə bir şey oldu. Sizin o Sabahil rayon məhkəməsindəki işiniz nəyə görə? Bir il üstündən keçəndən sonra biz sərbəst işləyirik, mən də artıq avtomazda deyirəm, həmin tresinin dairəsində müdür işləyirəm. Nərvan Bayramov deyiləm, bir yoldaş Qlamoxsuyun gəlibdi, biz də operasiya oturub həmin adamın yerində. Bir ildən sonra bu ətrafına həmin idarədən, yəni bu hər yerdə var da, bu iki tərəfli işləyən adamlar var. Müəyyən müdürlər bunun ətrafına yığışaraq, eşitdiyimə görə, bir var görəsən, əlinlə tutasan deyəsən, bir də eşitdiyimə, eşitdən deyir ki, burada bir misal çıxır ortaya, deyir, elin sözü əvvəl-axır düz olar. Eşitdim ki, bu məhkəmə, Sabahil rayon məhkəməsində ərizə verib işə qayıtmaq istəyir. Hətta bu müdirlərlə yığışıb bunun haqqında nə səndir, nə iş görür. Maddəyə görə. Nə maddi kömək ediblər, o da dəyik deyən mənəm, eşitdim ki, 2000 dollar veriblər. Gün gəldi, məhkəmə quruldu, mən də tres üzrə həm mənzil məhkəmə sədriyəm, həm də idarə müdiriyəm. 5 nəfər MESPOM-un peçatı ilə vəkalətnamə götürüb, vəkil kimi, istimai vəkil kimi həmin Sabahil məhkəmədə iştirak edirəm. Məhkəmə quruldu, hakim sual verdi bir yoldaşa, dedi, nə, sən kimsən, dedi, mən Tresli Meskomi. Ona bir yaxşı bir cavab verdi, dedi, dur, bas bayraq. Bu çıxdı. Sən kimsən, dedi, mən iddiaçıyam, Ziyəddin Əliyev, İsmailoğlu. Mənə dedi, sən kimsən, hakimin sualı, mən də bildirdim ki, Tresli üzrə Həmkarlar Komitəsinin təsdiq edəyi vəkalatnamə ilə istimai vəkiləm. Dedi, əyləşdi. Əyləşdi, başladı Ziyəddin Əliyev öz şəhərindən danışmağa ki, mən qanunsuz işdən çıxarılmışam Rauf Gülməmədə tərəfindən. Bəs mən həmin dövrdə, işdən çıxarılan dövrdə əmir olan günü mən sarayda poliklinikada xəstəxanada xəstə yatmışam. Ziyəddin Əliyev mənim yaxın dost olduğumu bəlkə bu gün də duymur. O duysaydı, duysaydı. Yəni, o az olsa hiss eləməliydi ki, bunu ailə qurub kişi eləyən mənəmsə, bütün sənədlərində də yaxın ki, mən diqqət ola bilərəm. Ziyəddin Əliyevin yatanda yuxusuna da girməzdi ki, mən də bu cür sənədlər ola bilər.
Çünkü həmişə deyir ki, ağacı yerə qoyma, özünü nəcazdan qovurur. Mən o şeyləri yəni görə gəlmişəm. Ziyəddin Əliyev danışanda ki, mən xəstə olmuşam, Rauf Məndən qanunçu çıxardım. Bilirsiniz, görün nə vəziyyət, hansı dövrdə nə vəziyyətdir ki, Ziyəddin Əliyev duya bilməyib ki, Rauf Gülməmmədov neçə illərdir vəzifə sahibidir, Bakı şəhər tikinti naziridir. Belə bir adamı vəhmə hakim qabanda yalancı çıxardır ki, yalan məni işdən qanunçu çıxardır. Hakim sual verdi mənə ki, nə deyə bilərsiniz bu haqda? Siz ancaq Ziyəddin Əliyevə sual verə bilərsiniz. Mən onda sual verdim. Ziyəddin Əliyev, sən əgər həmin günü xəstəxanada olmuşsansa, saray kəndində olmuşsan da, qayıtdı ki, bəli. Mən onda pafqamdan sənədə çıxartdım. Dedim, bəs necə olur ki, saray kəndində siz qeydiyyətdə olub orada xəstəxanada yata bilirsiniz? Amma General Mehmandarov 42 saylı yataqlarında sənəd alıb, saxta 3 otaqlı ev ala bilirsiniz. Fəhlənin evi. Bu bir. İkinci. Necə olur ki, o biri sənədə çıxarında, necə olur ki, həmin günü saat 10-un yarısında 9:30-da siz Trestin aktiv işçilərinə yığıb iclas edib, sizin aqibətiniz haqqında ki, yəni sizi qorusunlar, sizi müdafiə eləsinlər deyə, siz iclas aparınız. Sarayda aparınız iclası, yoxsa siz Trestdə aparınız iclası. Həmin tarifdə sənəd, möhtərim hakim, sənəd var əlimdə və şahid var. Həmin Ziyəddinin əvvəl işlədiyi şöybənin müdiridir bu insan. Yaşlı insandır, hamısı da Ziyəddinəliyədi, yaxşı bilir. Yani adı biraz unutmuşam. Həmin adam qalxdı ki, bəli, iclasda mən olmuşam. Ziyəddin Əliyev həmin günü saat 10 yarısında iclas çağırmışdı. Və bir iki saatdə iclas gedib. İndi sual olunur, nə tər xəstə yatmışdın sən billetindəydi ki, burada iclas aparsan. Bu boyda qanunsuzluq, bu boyda adamın üzünə. Bu boyda qanunsuzluğun qarşısında Gülməmmədovu da rəhmətliyi də yalancı çıxardırsan, saxta sənə güya əmr verdiyini bildirirsən. Mən bunları danışandan sonra möhtərəm hakim birbaşa qayıtdı ki, daha heç bir çıxışa ehtiyac yoxdur, iddiacası rədd olunur. Gülməli də sizə mən deyəcəm axıra qədər. Məhkəmənin qapısından çıxanda birinci mən çıxdım. Dalıcan Ziyəddin Əliyev dalıcan gələndə, o bir yoldaşlar da çıxanda bu çöldə məhkəmənin zalının ağzında bir 15 dənə bunun tərəfdar fəhləsi var. Fəhlələri. Müdürlər gizlənib, fəhləri verib qabağa ki, gözlüyü Ziyəddin oradan çıxan kimi alıb qucağıza gətirib qoyarsız kresloya. Ziyəddin Əliyev mənim dalıcan çıxanda, o da bir ikisi vardı, dedi ki, var mən nə oldu? Dedim, diri meyduzu götürün aparın. Əlimdən göstərdi, diri meyduzu aparın. Qoşuldular, bunlar kör peşman koridordan düşdülər, pirəkənlə suyu süzülər. Mən də oturum maşına çıxıb gəldik yəni işimizə. Ondan sonra Ziyəddin gördü ki, daha Trestə gəlmək mümkün deyil. Sonra getdi özündən nə yol tapıb, nə elədi. Günlərin bir günündə eşidirəm ki, bu Quba rayon icra hakimiyyəti gedib. Mən açıq deyəcəm. Qoy dövlətimizdən də eşidən varsa eşitsin. Mən onu eşidəndə ki, Quba rayonuna icra hakimiyyəti təyin olunub. Kimin əliyləsə, nəyin əliyləsə, mən bugünə qədər şəxsən mən ulu öndərimizin fanatı olmuşam. Amma təbii ki, ona tam yaxın düşə bilməmişəm. 75-ci ildə də mənim birinci, məsələ, tirmiyə düşməyə mi deyim mi, nə bilim mən, həyatımın sonu deyim mi, onda mənim məktubumu qəbul edərək məni o təhlükədən qutarmışdı. Ona görə də ulu öndərimizə mən bu gündə yəni, dünyasını dəyişib minnətdarım ki, ona görə mən onun fanatı olmuşum. Təbii ki, yaxın düşənməmişəm. Bir məktubla məni, yəni bu gün yaşamağıma səbəbkəm olur. Bu gündə indi onun siyasətini davam edən prezident, mən çox təəccüb qaldım ki, Ziyəddin Əliyev bu gün Qubada icra hakimiyyəti işləyirsə, mən prezident aparadında prezidentin birinci muavini işləməliyəm. Yəni... Mən belə başa düşürəm. Ancaq bir şey deyim ki, şəxsən cənab prezidentimizə bu gündə yəni o qədər onun işləri, problemləri var Respublikada ki, mən ona yaxın düşənmirəm. Bəlkə də yaxın düşüb bu cür səmimi söhbət eləsəm, elə Ziyəddin Əliyevi çıxar, bəlkə də məni göndərir. Mən səmimi deyirəm bu sözü. Çünki xalqın qədrini bilmək, dövlət rəhbərliyinə hörmət etmək,
onu həmişə arxasında sırf birləşirik demək sözlə yox, sırf birləşməyi bacaran insanlar bir hakimiyyətdə olmalıdır və prezidentimizi bu əziyyət çəkmir. Mən bir yerə qədər məsələn belə hərdən baxıram bu telefonlara, bu danışıqlara. Mən bu yerə qədər Ziyəddin Əliyevi hələ cənab prezidentimizin yanında Quba şəhərində hansısa bir obyekti gəzən görməmişəm. Burada yenə mən özümə bir şübhə doğururam ki, deməli cənab prezidentdə bundan xəbəri yoxdur. Ona təyin olunmasını olubsa sərəncam verib. Amma Ziyəddin Əliyev kim olduğunu onu bilə bilmir. Ola bilər, mən çünki deyə bilmərəm, onun üçün göz qulağında faktlar bunu göstərir. İndi bu gün eşidəndə ki, Ziyəddin Əliyev belə belə, yəni bu yolda Ziyəddin Əliyev iki dəfə mənə napaden eləyib iş vaxtında. Biri polislər göndərdi, mən öldürməyə alınmadı. Çünki qurban olduğu o böyükdür. Ona inanmayan da kafirdir, deyirlər, böyüklər deyil, biz də deyirik. Bəli, qurban olduğum həmişə bir əlim mənim üstündə olduğu üçün, ola bilsin ki, mən Allahımın qarşısında bu hərəkətlər fəhlə haqqında, işçi haqqında, trest haqqında, cəmiyyət haqqında, dövlət haqqında düzgün yolda olduğum üçün Allah da mən qanadında saxlayayım. İkinci dəfə bu evi almaq üçün, yəni bu sənədləri məndən almaq üçün məni barışdırmağa aparan yoldaşlar, bir kafeyə aparıb gidib çörək yeməyə gelmişik, barışmağa getmişik, güya mənim qəlbim barışa bilməzdi, barışmadı da, araq süzülüb 100 qram sağlığa deyilən vaxtında işıq sönür, mənə araqda zəhər verib zəhərlənmə istədilər. Ziyəddin Əliyevim bu oyunu da baş tutmadı, çünki işıq yanan kimi mən arağı dəyişdim ki, biz dostuq, mənim zəhərim sən iç, sənin zəhərim mən içim. Təbii ki, biz heç birimiz bu zəhəri içmədik. O dedi, mən xəstəyəm, biraz araq mənə ziyan edir. Mən də dedim ki, mən sürücüyəm, rol dalına minəcəm indi. Ona görə mənə də olmaz, dövlətin qanunu poza bilərəm. Təbii ki, biz o araq içmədik. Burada da mənim ölümümə Allah Taala imkan vermədi. Ziyəddin Əliyevin ibtidaisi budur. Yəni, bunun haqqında bir böyük roman yaza bilərəm mən. Əgər imkanım olsa roman yazaram ki, həqiqətən bu, o, Tresdə, şöbədə işləyən dövrdən bəri nə Tresdə bir manat xeyir verib, nə dövlətə bir manat xeyir verib, nə cəmiyyətə, nə xalqa, nə də kiçik bir kollektivə. Bugün həmin kollektiv imkan olub yığılmış olsaq, 72 mənzillik Tiflis Prospekt, Torpaq Komitəsinin üzvəyi tikilən 9 mərtəbənin tikintisinə, ilkindən bir maşın beton qırağa çıxmamaq şərti ilə üstündə durub tikdirdiyim, tikdirən oğlan mənəm və həmin kollektiv bunu təsdiq edirlər. O cümlədən 42 mənzilli köylə güləşi, general mehmanda 42 sayılı yataqxanada, 42 nəfər də kvartirat qalanda ora yerləşdirmişik. Mən yəni büyüklərim o deməkdə özümü tərifləmək kimi yox. Mənə 5 otaq təklif olunurdu. Deyin görüm Azərbaycan xalqının içində belə bir insan bəlkə də məndən başqa da var, mən deyə bilmərəm. Yəni 5 otağa ehtiraz eləsin ki, Ziyəddin 3 otaq alacaqsaq da tres müdiri. Mən də 5 otaq alım. Bəs onda biz düzgünlük, bu müstəqillik yaranırdı, inkişaf gedirdi, buna can qoyan dövlət başçıları vardı. Bəs bu sırf birləşmək nədən əldərdi? Mən şəxsən öz özümə deyə bilərəm ki, bəli, mən sırf birləşdiyim üçün 72 mənzil orada, 3 otaq, 5 otaq, 42 mənzil də burada həmin işçiləri mən evlə təmin etmişim. Ancaq özüm 5 otağa sahib olmamışam. Bugün də 2 evladım var, heç birinin evi yoxdur. Mən bu gün də özüm haqqında deyə bilərəm ki, bir dönərxanam desən yoxdur. Ancaq yaşayıram. Ancaq mən Ziyəddin Əliyevdən çox-çox yaxşı yaşayıram. Çünki arxayın yaşayıram, evimə də arxayın gedirəm, qorxusuz gedirəm. Ziyəddin nə cür getdiyini, nə cür otduğunu, kreslonda otduğunu o bu gün dərk hiss edəm ki, o icra hakimiyyətidir. Yoxsa bu cəmaatın qanın sorub, bir, belə desək, yəni məhkəmə dilindəsə ki, bir xalqa qarşı cinayətlə məşğul olur. Bizim Ziyəddin Əliyevin hal-hazırda məhkəmə prosesi gedir. Xaçmaz rayon məhkəməsində. Mən qeydiyyatda orada olduğum üçün mən Xaçmaz rayon məhkəməsində xüsusi ittiham qaydasında adam şikayətçidir. Və bizim ona, mənim daha doğrusu ona şər atdığımı deyib. İndi mən ona görə həm də sizinlə görüşmək, danışmaq istədim ki, Biz mən üzr istəyirəm, siz mənlə görüşmək istəməmişsiniz, mən sizdən görüşmək istəmişəm. Çünki sizin çıxışınızdan sonra mən özümə borc verdim ki, bunu deyən yenə deyirəm Allahdır. O böyük Allahdır ki, gör neçə ildən sonra
mənim həyatıma suyu qəsd etmək istəyən, məni yaxın dost kimi bilib ailə quranda məni qardaşdan qabağa çəkən bir oğlan, bir insan bu günlərim Kubada elədiyi hərəkətləri. Mən orada iş, o resmi baxanda, telefonda qulaq asam da sizin çıxışınıza. Mən yenidən köhnə həyata qayıtdım ki, ay dadı belə, qurban olduğum bugün yenə mənə imkan verdi ki, Ziyəddinin ibtidai dövrdən etdiyi tirəslər kiçik bir darada işdən başlayıb gəlib o yerə çıxması hansı yollarla, necə çirkin əməllərlə gəlib. Bugün həmin çirkin əməlləri Quba şəhərində açıq aydındır. Mən Quba şəhərində çox gedib gəlirəm. Bəli, sıxır ki, adam xasiyyətini dəyişir. Ziyəddin Əliyev yaxşı bilir ki, mənim yoldaşım Qubadandır. Mən Qubaya hər dəqiqə gedə bilirəm, gedirəm, gəzirəm, gəlirəm. Yəni oradan da həzz alıram. Ancaq eşidəndə ki, Quba xalq cəmaatına bu cür müəyyən adamlarını işdən çıxarmaqla, incitməklə, rüşvət almaq, pul almaqla. Mən başqa bir kanalda da gördüm, bir jurnalist deyirdi ki, o icra hökumətlərinin hərəkətlərindən danışırdı. O cümlədə bunun adı gəldi ki, 80 min kimi borclar alıb, şey, rüşvət alıb, qaytarmaq istəmir, neynəmir. Açığı deyim ki, mən onun o çirkin əməllər bir yana qalsın. Elə o cavanlıq vaxtı etdiyim dostluğa heyif elədiyim üçün məcbur olub, mən yəni özümə borc bilib gəldim ki, sizlə görüşüm. Və bu fikirləri çatdırım ki, Ziyəddin Əliyevi siz Qubada icra hökumətindən üzü bir yana tanıyırsınız. Ancaq mən ibtidaisini danışıram ki, bir insan, bir uşaq anadan olanda, haradasa uşaq var anadan olan kimi, uşaq var 5 ayda sonra, 1 ayda sonra, 1 ildən sonra mama, ata, ana deyəndə hiss olunur bu uşağın gələcəyindən nəsə var. Yararsızdır, yarayandır. Bu bilinir. Bu arada iqtidaisi göz qabağında, mənim gözümün qarşımın qabağında olur, mənim gözümün qabağında. Yəni, Allah taala gör nə boyda, nə böyüklüyündədir ki, mənim bugün ailəm başsız qalmadı bir dənə yaramaz bir insanın əlindən, hərəkətindən, vəzifə xatirinə, nə bilim, nə xatirinəsə mənim ailəm başsız qalmadı, mənim uşaqlarım başsız qalmadı. Bir şey maraqlı, üzr istəyirəm, Vali mən. Bu adam 39B işdən çıxırdı maddə. 39'un birinci mənim. 39'un birinci mənim. İşdə səhlənkarlıq. Sonradan bu necə o treslərdə işə girib, necə olub axı, bu bir yerdən əl maddə ilə işdən çıxıbsa, nə, o sualı, yəni onu bilmirsiniz ki, hansı yollarla gedib? O, ola bilsin ki, bilirsən, o Komünist Partiyası biletini atdı, Xalq Cəbhəsi gəldi, sonra Milli İstiqlal, sonra Yeni Azərbaycan Partiyasına yalan gəlib ki, girmək istəyirdi daha doğrusu. Mən bu haqda da yenə deyirəm, o vaxtı Yeni Azərbaycan Partiyasının sədri adlı fikrimdən üstü bir yaşlı adam idi. Mən onun yanında da olmuşam Ziyəddin haqqında. Ki, bu indi də əl atıb ki, Yeni Azərbaycan Partiyasına. Necə bu? Bu öndərimizin əleyhinə danışdığı sözlər, fikirlər hara, bu o partiyaya gedib girmək hara. Mən orada da onun qarşısını almışdım. O belə danışırdı da, hə, əvvəllə. Yəni, Heydər Əliyevin yolunu bəyənməyirdi əslində. Açığı bilirsiniz, mən bilirsən, dilimə gətirmək istəmirəm. Ziyəddin Əliyev həmişə bizlə təmasda olduğuna görə, bu milli silahlı olduğu, xalq cəbhəsində olduğu partiyalarda ola, ulu öndərimiz onda hələ Azərbaycana rəhbərliyə gəlməmişdi. O söhbət əsnasında, Qarabağ söhbəti aparanda həmişə ağzından belə söz çıxardı. Deyirdi ki, bu işin senarisi var, senarinin müəllifi də var. Mən ona bir də bir sual verdim. Dedim, axı bu sözü deyirsən, buraxışlar, bir aşkı da biz də bilərik, biz də bilərik, hara gedirik. O ulu öndərimizin adından belə bir söz dedi, qoca qurd. Belə bir söz işlətdi. Yəni o dövrdə telefon söhbəti, telefon yox idi, nə bilim mən, bu səs yazmaq zat yox idi. Olsaydı, mən yəni bilsin, bir vəfə bir yerdə bir söz deyim, bir zakonşinin qarşısında söhbətə oturdum. İki saat söhbətə vardım, durdu ağa dedi ki, dedi sən ölüm yoxdur, sənin sözündə bir dənə səhv söz yoxdur. Yəni mən səmimi danışıram, olanı danışıram, mənə olmayan, böhtan. Bugün mən Ziyəddini şey deyəcəm, işdən çıxardan deyiləm, gedib onun yerində oturanı deyiləm, nə də ki, mənə nəfəs pisliyi, o acıqa yox. Mən olanı xırdalayıram ki, yəni mənim, əgər dövlət bir buna qarşı bir cinayət işi qaldırır, bir istintab işi yaratsa, mən orada bir müstəntik kimi deyim, bir vətəndaş kimi deyim, bir şahid kimi deyim, həmin adamlardan axtarı tapıb, bəlkə o adamların, o fəhlilərin dilindən də bu sözü, məsələn, deyə bilərlər, sübut edə bilərlər ki, bəli, Vali müəllim, bundan çox mübahisə də olur, nə üstündə? Saxta ev almağın üstündə, fəhlilərin evini
vermemeyin üstünde. Korrupsiyoner emeller. Daima yani halk için, millet için, kollektif için xeyrinə çalıştığım bir insan kimi. Bu adam göz götürmüyor. Deyil o variant yaradı. Adamın psixoloji portreti onda belə çıxır ki, belə adamdır ki bu, ancaq mənim olsun. Və, mən özür istəyirəm, o deyirsiniz ki, bu necə oldu ora getdi. O dövrdə bilsən, indi ola bilsin turdava oyunda dəyişik, ola bilsin turdava işi lazım olun, öldü, təzə turdava açıq, ola bilsin özü bir kiçik yol dərisindən müdür getmişdi. Kimlərsə əli ilə, kimlərsə əli ilə, deyəndə açıq deyim də bir Elbrus, Elbrus familiyası yadından çıxıb, Elbrus deyilən bir adam vardı, Bakkanazısı da rəis muavini işləmişdi açıqı. O fəhlilikdən onu ora qaldırıb gətirib rəis muavini eləyən adama xalq cəbhəsinin döyündə naxələf çıxdı, onun yerinə keçmək istədi. Həmin adamda ki, 25 ildə işləmiş adam idi, dövlətimizə xidmət edən adam idi, o adam da işini ilə qurdu ki, Elbrus'u oradan çıxartdılar, Elbrus gəldi bizim idarəyə qalan tresdə, injinir, qalan injinir. Oradan bu ziyadınla o başladı dostluğa, sonra obyektdə bir ölüm işi oldu, Elbrus oradan qoydu, qaçdı kollektivin, yəni şəxsən yenə deyirəm. Mən gəldim ki, sən burada işləməlisən. Ya dostun yola qayıtmalıdır, Ziyəddin Əliyev. Bu profesyonel bir yola qayıtmalıdır. Ya da sən buradan gedməlisən. Təbii ki, o gördü ki, bu söz eşidən adam deyil, bu elə kör təbii gedən adamdır. Özü məsuliyyət bildi, işdən çıxıb getdi. Getdi bir başqa bir idarəyə, oradan da bunu dağıtdı, apardı, qoydu bir yol dərəsindən müdü, buradan çıxandan sonra işləyir. Oradan da eşitdiyimə görə bu İpək yolu təzə başlayan vaxtı getdi, qoşuldu ora. Oradan yavaş yavaş başladı nəsə. Özünə şey. Çünki bu, mən deyim də necədir, yəni onun dili ilə desək, onun yolu ilə desək, deyirlər ya, pırsız eşitlər. Bu cəhbənin döyüründə tresdə yığdığı ki, xalq cəhbəsi partiya üzvü haqqı, üzvü haqqın gör o necə xımır-xımır yedi ki, örgəndi bu pul yeməyə orada. Ona qədər bu, mən açıq deyim də, bizdə Şükür Salmanov vardı, Lerikdən olan oğlan, tresdi yaradanın biri o idi. Təsəvvət müdür işləyirdi. Onun kabinetin otağına girib, onun şalvarını giyərdi, köynəyini giyərdi, Ziyəddin Əliyev Bakı şəhərində gəzməyə çıxardı. Ya da saraya gedərdi. Həmən Şükür Salmanovun. Şükür Salmanovun telefonunu tapıb qoşsa bunu təsdiq edə bilər. Ancaq həmin o Şükür Salmanovun köynəyini, şalvarını giyən oğlan zaman gəldi həmin Şükürə elə bir pislik elədi ki, Şükür Salmanov da həqiqətən də o adam təmiz maaşına xidmət edən bir insandır. Yəni, belə bir oğlan birdən-birə vaxtı gördü ki, 405 manat pul yığılıb, nə bilim, 1000 manat yığılıb, 5000 yığılıb, mən dəqiq deyə bilmərəm, 400-ü bilirdim. 400-ü bilirdim ki, üzvülü haqqı yığılıb. Həmin üzvülü haqqının nə çeki var, nə planı var, indi bağışda mənə dindirsən, deyirik ki, elçi bəyə vermişəm, partiyanın sədri, şey, o iddə, xalq cəbhəsi sədri ona vermişəm. Bəlkə də belə deyək, çünki o rəhmətli həyatın dəyişib. Dünyasını dəyişib şahidliyə eləyə bilməyəcək. Bəlkə də belə deyə bilər. Çünki bunda demək istəyirəm ki, onun o indi mən o şəkildə gördüm, biraz saçı ağarıb, o saçının ağarıb biraz da üzünə düşür. O qara bir oğlan idi, ona qara oğlan deyirdi burada bəzi vaxtı. Qara. Hə. O qara sifətlərin dərin altında neçə min cürlərsə formalar var. Onun o problem şu, belə deyim də, idarəçiliyə gələndən sonra İdarəçiliyi də fərq olmuşdu, yəni özünün təkəbbürü mü deyim, neysə belə. Onun heç bir dəyişikliyi olmadı, ona görə olmadı ki, bir insan ki, fəhlilərini saunadan, tresdə olan fəhlilərin çimən yeri sauna deyirdik, rəhmətli Zeynala, Aydın Zeynalov tikdirmişdi, ona eləmişdi. Yəni oradan fəhliyə ismarış eləyə ki, fəhliyə edilən çıxsın oradan filan-filan olsun geçsin, və Ziyəddin Əliyev o problem şifə bura xanımla gündüz gəlir, girir. Fəhlə də bunu görür. Və əsas məsələ də oradan başladı mənim o münaqişəsi pozulması, dostluğu pozulması ki, o problem şifə bax, səviyyə bax, fəhliyə göndərdiyi xəbərə bax, qadınla gəlib salonuna girməsinə bax. O bir dəfə o salonada mənimlə olub, elə-belə salonda yəni bu para verir diyoruz bizi. Mən onun ayağını görəndə dəhşətə gəldim. Onun ayağını qirib o xəstəlik elə basmışdı ki, o ayaqqabı da onun ayağını ayaqqabı yeyirdi. Mən dəhşətə gəldim, dedim, bu nədir? Ziyəddin Əliyev, yəni onu deyirsən dəyişikliyi, dəyişikliyi olsaydı elə özünə bir müalicə edərdi, özünə bir canına baxardı, ayağında ayaqqabını, ayaqqabı da ayağını çürürdü. Mən davranışlarında deyirəm, yəni davranışı. Ki, o, belə deyirlər, mühəndis işləyən vaxtı sadə adam,
vəzifəyə keçəndən sonra vəzifənin onun dəyişməsi, həmin o prosesi bilirsən, o özünü elə başa düşürdü, o bütün onun adam idi. Heç vaxt o içində olan çirkin əməlini dosta, tanışa üzdə verməz, bildirməz. Dostluğunu bildirərdi. Nə bilim mən, kollektiv üçün çalışmağa can atdığını bildirərdi. Kollektivə nə öyütki verəcək, nə bilim mən, fəhləri evsiz qoymayacaq, maaşları qaldıracaq, belə fəhlənin gözünə girib o çirkin əməllərini o şeyin arxasında istifadə etməklə məşğuldur. Onda belə çıxır ki, bu adam özü maddə ilə işdən çıxıb və bunda psixoloji travma qalıb, cəmatı ilə maddə ilə işdən də çıxarır. Mən sizə açıq deyim ki, yəni bu günləri mən hansı orqanın qarşısında desək oturub cavab verməyə hazırım. Onun travma alması mən tərəfindən alınıb. Çünki insan nə qədər psixi belə daxilində fikir edir ki, bu mənə, mən ona dost qardaş demişəm, mənim üçün bir kişinin qızını oğurlayıb gətirib, ailə qurmuşam, evlatlarım var, bugün böyük evlatlarım var filan. Bayla da təzdən mənə gətirib uprareşi 30 durub. Yəni hər bir şeyin bir qüvvəsi var da. Allah da mənə bu qüvvəni vermişdi, bu elmi, bu savadı vermişdi. Mən kollektiv başıma yığa bilirdim. Və inandıra bilirdim ki, bu insan gəlsə, tirsə, bəlkə bizim fəhlələrimizin günü yaxşı olar. Amma yaxşılığa doğru heç nə getmədi. Nəticə oldu ki, fəhləyə xəbər göndərdi ki, sağından o çıxsın, getsin. Fəhlə də sementin qumun içindən gəlib yuvunmalıdır. Təmiz paltarını geyib evə getməlidir. Fəhləni oradan qovub, ora xanımla gəlib girməsi bunun bir upravəşim. Yəni şöbədə olanda eləsəydi, yəni cavan oğlandır. Şöbədə işləyirlər. Əvvəl əxlaqsızlıq heç bir nə cavanlığa, nə qocalığa yaraşmır. Təbii ki, bu kollektivin içində elədiyi bu upravəşi həmin kreslodur. Kresloda oturduğu halda. Kreslon nə, mən ona görə ona kabinet dedim ki, sən kreslon nə olduğunu, kreslon çəkisini, kabinetin nə olduğunu bilmirsən, bala. Sən bilmirsən, sən gəl qayıt yoluna, fəhli ilə belə olmaz, sən upravəşsən, trest upravəşsən. Tres müdürsən sən, 5-7 dənə idarə sənə tabidir. Sənin özün bir kiçik kollektivin var, idarə müdürləri. Cəmatə qorxu gələrdi, qorxu gələrdi bir şey olan kimi müdür. Yəni, bunun çeşdiyi yollar budur. Bunun nə dəyişir yolcu edici? İndi laf yüksək vəzifə gedib, orada da bir əməlləri bu, göz qabağında. İndi orada artıq özü üçün ağrı sarmada tiktirmə imkanı var. Var. Yağın ki, orada bir lizat da tiktirib. Tiktirib. Çünki mən 32 ildir quba ilə qovum olsam da, hələ mənim orada bir dənə putqam da yoxdur. Bir ki, gedəndə başımı soxub orada yatam. Nə qədər qovum evində yatarlar gedib gedərlər. Dəstirəşi gəzməyə mənim halım olmayıb. Halsı ki, 32 ildir bu quba yolu mənim üçün bir qonşu yol olan kimi şeydir. Yağın ki, indi araşırsa qubanın bir 30%-də qovum ağrı olar. Amma bu, amma bu yenə qədər təbii ki, o qonaqlarına bilmir ki, Ziyəddin Əliyev kimi mənim belə dostum olub, gəlib orada oturub. Əgər doğrudan dostluğa layiq olsaydı, mən də gəlib orada kimisə xahiş edərdim və yaxud gedib deyərdim ki, mənə bir iki başlı daş təşkilələr filan ilə o rüşvət yolu ilə daşlar verir, işittim. Adamları əl almaq üçün, nəmlən səsini kəsmək üçün. Mən də gedib deyərdim, bir iki başlı daş verir, qum ver, gətirin töküm o həyətdə, orada 8 otur torpağım var. Mən də orada bir ev tikim, mən də gəlib bir rahat orada yaşayım da, ailə uşağından yaşdaşmış adamım. Yalan deyərdim. Çünki bizim təbiətimizə bu olmayıb. Mən özümü tərif üçün demirəm, mənim atam 96 yaşında rəhmət edib. 83 manata pensiya çıxıb. 8 evlat böyüdüb, 4 oğul, 4 qız. Heç bir ildə çıxmayıb hələ. Yəni, belə bir insan, belə bir ailə başçısını Ziyəddin Əliyev mənim üçün söhüş təqqi göstərir. Bir dənə də haşiyə çıxım ki, Göyçəli ilk dəfə Nar bayramında Ulu öndərimiz göstəriş verdi ki, uzun müddətli evli bugün sağlam yaşayan adamları arxivdən tapın. Göyçəriyonda bu mənim ata-anam tapılmışdı ki, 60 il evli bir yerdə sağlam yaşayan. Yolçu veriliş, yol şey, bir veriliş gedirdi, yolçu verilişi nə idi? Bir jurnalist gelib çəkmişdi ata-anam orada. Atam orada bir şehir deyəcəkdi, o da çördü aparatına oynayan, o şehirin tam düşmədi ora. Yəni onu orada birliyə toy elədi atam ona. Onlar biz ilk Nar bayramında, ilk Göyçə Nar bayramında. Yəni mənim atam anam çıxdı da bu arxivdə. Demək istəyirəm ki, hər bir insanın kökü var. Keçmiş kişilər deyərdi ki, əslahu nəslahu, əsilli nəsilli. İndi bunun əslini nəslin, mən indi əslini görmüşəm, nəslini bilmirəm. Yəni bunun atasını da tanıyıram. Allah rəhmət etsin, evlərində olmuşam sarayda. Atası da onun xasiyyətini bəyənmirdi, salam vermirdi. Bir buna salam verir, anası idi.
Anası da bir müddet böyle muhalifçilik yönetmişim o dövrede. Halal hoş olsun Allah rahmet eylesin ölüp gelip. Ancak bu o Seyfi'nin mesela 6 kardeş idiler. Hiç 6 kardeş o 5'i de onu çok da karşıydı beğenmirdi. Çünkü Halk Cephesi'nin dinasında büyük rol oynuyordu bu Trist'in tercibinde. Evet. Sonra bu partiler değiştiğince bunların gözünden düştü ki kişi bir fikre kullu ediyor. İnsan bir fikre kullu ediyor. Devletini seven, prezidentini seven. Bugün doğrudan da icra hükümetleri prezidentin sağ sol kollarıdır. Bunlar o kadar inanlı, o kadar vicdanlı insanlar olmalıdır ki prezident müeyyen kadar haricle meşgul olsun da dahilinle yok. Şimdi ben şahsen böyle diyebilirim ki prezident, canan prezidentimiz İlham Aliyev derinden bilse ki Ziyaddin Aliyev'in kimdi? Ne olsun ki deyirler Ermenistan'ın da Sisyan'ın da herhalde o öz yerinde. Ziyaddin Aliyev hansı karakterin mensup olduğunu bilse şahsen ben böyle başlayacağım ki canan prezident onun hakkında tedbir görer. Elbette inşallah şimdi görev bizim mahkememizin. Ben bile biliyorum. Görev bizim mahkememizin de. Sizin mahkeme inşallah mesleğe siz gelin mahkemeye de oturabilirim. Sabahlar mahkeme kimi onunla subut edince sen kimsen, kim olmuşsan ve indi kimsen. Sağ olun, Allah razı olsun. Bari dostlar. Siz de sağ olun. Demeli gördünüz bak yine de dediğim gibi sağ olsun Ömer Ubali Merlin oradan bura bu boyda yolu gelip bizimle söhbətləşmək istedi. Yani çok maraqlı da söhbət alındı. Elə fikirləşirəm. Şəhərlərdəki trollara da demək istəyirəm ki ay trollar bayaq sizin üçün əvvəldə bir lətifə danışmışam. Bu lətifəni bir də qulaq asın. Çıxın, yığarsınız arxaya, bir də qulaq asarsınız. İnsan hər kimdirsə, müəyyən situasiyalarda öz fitrətini ortaya qoyur. Kimisi pulu çox olan da özünü tanıtdırır, kimisi vəzifədə özünü tanıtdırır, kimisi dar bir çətin ayaqda özünü tanıtdırır, ancaq insan özünü tanıtdırır. Nə də olsa insan özünü tanıtdırır. Sağ olun dostlar, indi ümidvaram ki inşallah birazdan bunu YouTube'a da yükləyəcək. Qoy xalq öz qəhrəmanını və bizi məhkəməyə verən adamları qoy yaxşı tanısınlar, tərəf olaraq. Sağ olun.